Gəncədə Unutmağın Resepti adlı tədbir keçirilib. Gənc şair, qirayətçi Xəzər Süleymanlı və psixoloq Taciyə Mehdisoyun diskussiyası qonaqlar tərəfindən maraqla qarşılanıb. Bundan başqa ifaçı Elvin Mirzazadə də sözləri şairə məxsus olan mahnını oxuyaraq yığıncağa maraq qatıb. Görüşdə iştirak edənlər şair və psixoloqa onları maraqlandıran suallar veriblər. Sosial şəbəkələr vasitəsilə məşhurlaşan qirayətçi tədbirdə səsləndirdiyi bir çox şeirləri sevənləri ilə yenidən bölüşüb. Səndən sonra belə yetdim. Öldüm gönlüm qarmaşadı. Bir quyunun içindəyəm. Gələn gedən bir daşıdır. Nə gücüm var, nə hünərim. Çıxdı getdi sevdiklərim. Sən gələli kirpiklərim yanaqlarımı yaşadır. Məqsədimiz təbii ki, birdir, insanlarda poeziya, şeirə sevgi yaratmaq və mənim üçün çox xoş oldu ki, bu elə Gəncədən başladı, hansı ki, poeziyanın beşiyidir, nizami yurdudur və çox möhtəşəm bir görüş oldu. Gənclərə burada iştirak edən, görüşə gələn hər bir gəncə öz təşəkkürümü bildirirəm. Tələbələrə də burada bəzi universitetlərin müəllimləri də iştirak edirdi, onlara da təşəkkür edirəm. Və ümid edirəm ki, bizim üçün, şəxsən mənim üçün çox yadda qalan bir gün oldu. Ümid edirəm ki, onlar üçün də yadda qalan bir gün oldu. Biz istədik ki, psixoloji mərkəz və yaxud psixoloq olaraq sözün insan psixikasına təsirini cəmiyyət içərisində sırf şair və qirayətçinin nümunəsində çatdıraq və biz istəyimizə çatdıq və bizim ən gözəl yəni, çağıracağımız ilk qonağımız Xəzər Süleymanlı oldu. Ona görə ki, onu gənclər çox sevirlər, Gəncədə hədsiz maraq var Xəzər Süleymanlıya. İstədik ki, bu gözəl ilk layihəmizi Xəzər Süleymanlı ilə edək və ümid edirik ki, bu davamlı olacaq.